Hər vaxtınız xeyir əziz izləyicilərimiz kanalımıza abunə olmağı unutmayın. Öncedən kanalımıza abunə olduğunuz üçün sizə təşəkkür edirik. Astrin İnformasiya Agentliyi qanunun fuaza istinadən xəbər verir ki, fevralın 13-də Daşkəsən rayon icra hakimiyyətinin başçısı Əhəd Əbiyev rayonun idarə, müəssisə rəhbərləri və ictimaiyyət nümayəndələri Türkiyənin Gəncədəki başkonsulluğu qarşısında yaradılan qöşəni ziyarət ediblər. Gül dəstələri düzərək zəlzələ nəticəsində həlak olanların xatirəsinə ehtiramlarını bildiriblər. İcra başçısı Əhəd Əbiyev Türkiyənin Gəncədəki baş konsulu Recep Öztopla görüşüb, bütün Daşkəsən rayon ictimaiyyəti adından qardaş Türkiyə xalqına dərin hüzünlə başsağlığı verib, konsulluqdakı matəm kitabına başsağlığı qeydi yazıb. Görüş zamanı İcra başçısı Əhəd Əbiyev vurğulayıb ki, Vaxtin fəsadlarının aradan qaldırılması üçün hörmətli prezident cənab İlham Əliyevin və 1-ci vitse prezident hörmətli Mehriban xanım Əliyevanın rəhbərliyi altında Azərbaycan xalqı Türkiyədə zəlzələdən əziyyət çəkən bacı qardaşlarımıza dəstək olmaq üçün əllərindən gələn bütün köməklikləri əsirgämirlər. Dövlət və hökumətimiz tərəfindən humanitar yardımlarla, fərdi təşəbbüslərlə hər cür dəstək olmağa çalışırlar. Çünki əzəli və əbədi Azərbaycan-Türkiyə qardaşlığı və dostluğu sarsılmazdır. Sonra Daşkəsənlərinin qardaş Türkiyədə dağıdıcı zəlzələdən zərər çəkənlərə dəstək kampaniyası çərçivəsində toplanmış humanitar yardımlar könüllülər tərəfindən qablaşdırılaraq Gəncə şəhərində təyin olunmuş məntəqəyə təhvil verilib. Daşkəsən rayon icra hakimiyyətinin başçısı Əhəd Əbiyevin təşkilatçılığı ilə 2 yük avtomobilində qardaş Türkiyə dövlətinə generatorlar, elektrik qızdırıcıları, yorğan döşək dəstləri, isti geyimlər, çarpaqlar, çoxsaylı ərzaq məhsulları, gigiyenik vasitələr və digər zəruri avadanlıqlar göndərilib.